Salam YouTube, Grafon Online. Keçən həftə texnoloji cəhətdən çox zəngin həftə olub. Məsələn, Rutub, YouTube'un Rusiya alternativi. Hakerlərə görə 3 gün kör qalıb. Bundan başqa kriptovalyutalar başlayıb enməyə. Dəhşətli dərəcədə enməyə. Məsələn, Bitcoin 27 min dollar olub. Bitcoin'in maksimal qiymətində, yəni maksimal qiyməti olduğu dövrdən indiyənə kimi ən aşağı həddə çatıb. 27 min dollar. Kriptovalyutadan xəbəri olmayanlar üçün bunu sadədir deyim. Məsəl üçün, dollar bir gündə 90% ölüb, ucuzlaşıb. İndi isə daha ətraflı. Çay, kofe, yeməyi də nəsə hazır etmisinizsə, mən başladım. Kanalın daimi izləyiciləri bilir ki, rulon kimi yığılan displeyli smartfonlar haqqında məlumat vermişdim. Belə displeylər aboy kimi yığıla bilir. Deyəsən, belə displeyli smartfonlar bazarı dolduracaq. 1-2 gün öncə Samsung dartıla bilən ekranlı smartfon planşetin konseptini təqdim edib. Display konkret dartıla bilir. Siz də razılaşarsınız ki, belə qadjet qeyri-adi görsənir. İnternetdə Huawei'in də eyni texnologiyasının patenti yayılıb. Çin istehsalçıları da bu texnologiya üzərində güclü işlər görür. Sizə onu da deyim ki, Motorola'nın artıq dartıla bilən displeyli smartfon prototipi var. Bu o deməkdir ki, bu il və yaxud da gələn il satış trendi kimi iminlə belə qadjetlər olacaq. Yəni, dartıla bilən ekranlı displeylər. Bir şey də sizə deyim ki, bu o qədər də ucuz qadjetlər olmayacaq. Çünki bu texnologiya bahalı texnologiyadır. Təəccüblü olsa da texnologiyanın yeniliklərini Samsung diktə edir. Keçən videoda Meta aləmdən danışan kimi Samsung 6G şəbəkələrinin inkişafının həyata keçirilməsinə başladı. Düzdür, bizdə hələ də 5G-nin izi tozu olmasa da dünyada 6G haqqında düşünürlər. Amma çox da təəssüflənməyə dəyməz. 6G şəbəkələri minimum 6 ildən sonra təqdim olunacaq. Çinlilər 6G şəbəkəsinin sürətinin saniyədə 1 terabit olmasını deyir. 5G şəbəkəsində bu göstərici saniyədə 20 gigabitdir. Deyirəmi, sürətə baxaysan. Sizdən kimsə deyə bilər ki, belə bir sürət biz insanların nəyinə lazımdır? Kim elə düşünəcəksə, düz düşünəcək. Belə bir sürət sənayenin inkişafında və virtual aləmin işlənməsində çox vacib olacaq. Keçən dəfəki videoda mən demişdim ki, 2030-cu ildə meta aləm normal fəaliyyət göstərəcək. Və həmin dövrdə bu 6G şəbəkələri lazım olacaq. Daha nə qaldı ki, gözləyək, baxaq, cəmi cümlətani 8 il. Bir iki gün öncə internetdə iPhone 14 Max və 14 Pro smartfonlarının real texniki xarakteristikası yayılıb. 14 Pro haqqında çox məlumatlar aydın idisə, 14 Max haqqında demək olar ki, heç nə məlum deyildi. 14 Pro'larda monoqaşın yeni dizaynına əvəz olunması, 48 megapikselli fotomatrisadan istifadə və 35 wattlıq cəld zaryatka. Bir sözlə 14 Max, keçənilki 13 Pro Max'ın bir balaca kəsilmiş versiyası olacaq. Displeyinin LPTO texnologiyasız 90 Hz tezlikli olması deyilir. Qalan xarakteristikası elə 13 Pro Max'larla eyni olacaq. Yeni smartfonun təxmini qiyməti 899 dollar nəzərdə tutulub. Məşhur insider Minchikonun sözlərinə görə, gələn il biz USB Type-C-li iPhone-lar görə biləcəyik. Buna o, bəzi iPhone hissələrinin istehsalçıları ilə söhbət etdikdən sonra qərar verib. Zənnimcə belə də olacaq. Çünki Avropa Birliyinin Apple-ın boğazından möhkəm yapışdığı haqqında məlumatınız var. Elə deyilmi? İndi isə Google I.O. 2022 konferansından qısa olaraq məlumat verin. Bu konferansda bizə çalan qadjetlər göstərildi. Amma ki, renderlərdə. Həm də ki, Google'ın planşeti, yeni bir planşeti. Amma mənə maraqlıdır, nəyə görə Google planşeti fiziki olmadan belə bizə təqdim olundu. Yəni, virtual şəkildə, render şəklində. Bunu mən deyə bilmərəm. Gəlin Google yenilikləri ilə tez bazar tanış olaq. Birinci Pixel 6 smartfonu təqdim olundu. Bu Google şirkətinin aşağı büdcəli smartfonudur.
böyük qardaşının dizaynında olan sadə xarakteristikalı smartfon. 449 dollarlık bu smartfonda 90 Hz'lik displeydən istifadə olunmuyor. Bu smartfonda maraqlı olan isə böyük tutumlu akkumulyatordur. Zənnimcə bahalı və o qədər də aktual olmayan bir smartfondur. Siz necə düşünürsünüz? Öz düşüncələrinizi komentlərdə yazın. Sonra isə artıq səslərin boğulması və fəza audio rejimli yeni qulaqcıqlar təqdim olundu. Video sistemli ağıllı saatlardan danışıldı. Planşet və Pixel 7 smartfonlarını anons edildi. Google'un yeni flagmanları iminlə belə olacaq. Məncə bu o qədər də pis görsənmir. Əsas aksent virtual reallıq eynəklərinə edildi. Bu eynəklərin əsas fişkası isə real zaman anında tərcümə funksiyasıdır. Zənnimcə normal reklam olunsa, bu qadjetlər satış xitinə çevrilə bilər. Əsas da səyahət edənlər üçün bu çox maraqlı qadjetdir. Növbəti yenilik isə soft sahəsində oldu. Bu, Wallet tətbiqidir. Bu tətbiq iOS-də olanın tam eynisidir. Bu tətbiqdə bank kartlarını, təyyarə biletlərini, vaksin sertifikatını, gələcəkdə isə şəxsiyyəti təsdiq edən sənədlərin saxlanması mümkün olacaq. Yəqin ki, siz bildiniz ki, bu tətbiq Google Pay-i əvəz edəcək. Wallet tətbiqi ancaq anons edildi. Təkcə anons. Nə vaxt realizə olunacaq, bunu ancaq Google bilir. Digital Chat Station'ın verdiği xəbərə görə Realme Xiaomi Pad 5 Pro planşetinin alternativini bazara təqdim etməyi düşünür. Çünki bu planşetin texniki xarakteristikası eynidir. Realme planşetinin əsas fərqli cəhəti isə Snapdragon 8 Gen 1 Plus prosesoru olacaq. Təəssüf ki, Realme planşeti haqqında başqa info demək olar ki, yoxdur. Məncə bu bizə o qədər də vacib deyil. Əsas olan odur ki, Realme'nin normal planşeti olacaq. Bir də bilirsiniz, məni əsas nə narahat eləyir? Bu planşetin qiyməti. Düzdür, bu planşetin qiyməti haqqında heç bir yerdə informasiya yoxdur. Amma ki, Realme'nin əvvəlki planşetinin Helio G80 prosesində olmasını nəzərə alıb, onun qiymətini gördükdən sonra biz deyə bilərik ki, bu planşetin qiyməti də kosmik olacaq. Yaşayaq, görək. Mən Realme, OnePlus və Oppo şirkətlərinin məhsul çeşidlərini gördükdə düşünürəm ki, bunların hamısının bir problemi var. Bu problem də həmən şirkətin, yəni BBK Holdinginin Xiaomi-dən marketoloqunun işə götürülməsidir. Bu marketoloqunu isə şirkətin inkişaf etdirilməsi üçün məhsul çeşidinin artırılmasından başqa yolları bilməməyidir. Bir iki gün öncə yeni OnePlus Nord 2 T smartfonu təqdim olundu. Bu smartfon özündən əvvəlki ilə prosesor, cəld zəryadkanın həcmi və kamera bloklarının yeni dizaynı ilə fərqlənir. Bu yeniliyi şirkətin təqdim etməsi üçün şirkət 9 ay hazırlaşıb. Adi Nord 2 keçən ilin iyul ayında təqdim olunub. Eyni problemləri OnePlus Edge Racing Edition smartfonunda görə bilərik. Bu smartfonun anonsu yayılıb. Texniki xarakteristikası sizin gözünüzün qabağındadır. Displeyinə fikir verirsiniz, display IPS-dir. Bir sözlə, bu IPS displeyli kiçik flagmandır. Sonuncu dəfə belə bir fişka Xiaomi Mi 9T smartfonunda olub. Sizcə Xiaomi 12 Ultra necə olacaq? İnternetdə olan infoları birləşdirsək, məlum olacaq ki, yekə kamera bloklu bir smartfon olacaq. Hətta bu smartfonların güya ki, real şəkilləri internetdə yayılıb. Belə baxanda bu iki şəklin hər ikisi reala oxşayır. Amma 100% şəkillərdən biri fake-dir. Sizcə hansı versiya şəkil daha realdır? Sol, yoxsa sağ şəkil? Komentlərdə yazın. Digital Chat Station bəzi postlarında yeni 12 Ultra'da düz bucaqlı kamera blokunun olmasını deyib. Bəlkə bizə bir yox, iki smartfon təqdim olundu. Nə bilmək olar? Mən onu 100% bilirəm ki, təqdimata bir aydan, iki aydan az vaxt qalıb. Maksimum iki ay deyək, minimum bir ay. Amma onu 100% bilirəm ki, bu smartfon bazarda olan
ən möhtəşəm, ən super kameralarına təchiz olunacaq. Poco F4 qiymətinə görə super bir smartfondur. Bu smartfon haqqında info e-mail bazasında görsənib. Deməli bu smartfonun təqdimatı yaxın vaxtlarda olacaq. Kağız üzərində F4 F3-dən o qədər də fərqlənməyəcək. Xiaomi F3-də olan problemləri F4-də aradan qaldırıb. Optik stabilizasiya və cəld zərətqə üzərində işlər aparıb. $300 bu smartfon əladır. Yəni ucuz qiymətə maksimal xarakteristikalı bir smartfon. Amma yenə də onlarda. Bizdə bu smartfonun qiyməti 1099-1199 manat olacaq. Sual: nəyə görə $300 smartfon bizdə 1000 manatdan yuxarı satılır? Bu vanqalıq deyil, bu reallıqdır. Təqdimatın isə iyun ayında keçirilməsi nəzərdə tutulub. Və salam, bugünlük bu qədər. Nə xoşunuza gəldi, nə xoşunuza gəlmədi, komentlərdə yazın. Hə, bir də sizə onu deyim ki, keçən həftədən başlayaraq bizdə yeni rubrika, Grafto rubrikası öz işinə başlayıb. Və ilk videodan bəlli oldu ki, bu sizin, yəni bu rubrika sizin çox xoşunuza gəlir. Düşünürəm ki, belə bir videolar periodik olaraq kanala yerləşdirilsin. Grafto rubrikası haqqında düşüncələrinizi komentlərdə yazın. Kanalımıza və kanalımızın digər sosial şəbəkələrdə olan səhifələrinə abunə olmağı unutmursunuz. YouTube-da olduğumuz üçün sizinlə sağollaşmaq.